Rəşad Dağlının az yaşlı oğlunun adına saxta sosial şəbəkə hesabı açılıb. Hələ bu azmış kimi həmin profil vasitəsilə güya meyxanaçıya dəstək adı ilə pul yığılır. Xəzər TV-yə istinadən xəbər veririk ki, bir neçə gündür TikTok sosial şəbəkəsində Rəşad Əmirovun oğlu Yusif Əmirovun adına atama dəstək olun adlı saxta profil açılıb. Hətta profildə Rəşad Dağlı ilə bağlı yazılar, videolar paylaşılıb. Saxta hesabın Rəşad Dağlının oğlu ilə əlaqəsi olmadığı, dələduzluq məqsədi ilə yaradıldığı bildirilir. Rəşad Əmirovun dostu Ataş Hüseynin sözlərinə görə belə bir vaxtda bu addımın kim və ya kimlərsə tərəfindən atılması sadəcə olaraq Rəşadın ailəsinə böyük zərbədir. Ataş Hüseyn bildirib ki, Yusifin bir dənə sosial şəbəkə profili var və onun adına açılan başqa profillərdən ailə bixəbərdir. Rəşad Dağlının vəkili Elvin Əliyevlə də əlaqə saxladıq. O da açıqlamasında bildirib ki, Rəşad Dağlı və ailəsinin sözü gedən yardımlarla heç bir əlaqəsi yoxdur. Rəşadla əlaqə saxlayıb bu barədə danışmışam. Onun və ailəsinin yığılan pullarla bağlı heç bir məlumatı yoxdur. Onlar belə bir təşəbbüs göstərməyiblər. Rəşad onu sevənlərə və həssaslıq göstərənlərə təşəkkür edir. Lakin belə bir yardıma ehtiyac yoxdur. Bu pullar qanunsuz şəkildə yığılır. Xahiş edirəm ki, vətəndaşlar belə hallara aldanmasınlar, deyə Elvin Əliyev qeyd edib. Daxili İşlər Nazirliyinin əməkdaşı Nurlan Əliyev isə məsələ ilə bağlı bildirib ki, bununla bağlı araşdırma başlanılıb. Qeyd edək ki, tanınmış meyxanaçı Rəşad Dağlı qonşusu İskəndər Mehdiyevi qətlə yetirməkdə təqsirləndirilir. Faktla bağlı Qaradağ rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad Dağlı barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.